Realdasız. Bugün səhər saatlarında Badamdarda yeniden sürüşmə hadisəsi baş verib. Hadisə nəticəsində böyük bir torpaq kütləsi gördüyünüz Badamdar şosesinin solundan hərəkət edərək yolu tutub və burada yaxınlıqda yerləşən restorana zərər vurub, restoranın divarına zərər vurub, restoranın pəncərəsi sınıb. Qeyd edək ki, 2018-ci ildə baş verən, daha doğrusu ilkin olaraq 2018-ci ildə qeydə alınan torpaq sürüşməsini davamlı şəkildə torpaq hərəkət etməkdədir Badamdar şosesinə doğru və onu da bildirək ki, mütəmadi olaraq burada monitoring işləri aparılır, torpağın eləcə də suxurların hərəkəti izlənilir. Hadisə ilə əlaqədar Səbah rayon icra hakimiyyətinin nümayəndələri, o cümlədən Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşları, Milli Geoloji Kəşfiyyat Xidmətinin əməkdaşları hazırda hadisə yerindədir və onlar kəşfiyyat monitoring işləri aparır. Bizdən hələlik bu qədər. İrəliyən dəqiqələrdə sizə monitoringlərin nəticələri ilə bağlı ətraflı məlumat verəcəyik. Real izləyin.